Of, hay Allah. Bütün günü yat, dur, yat, dur. Ne kadar olur? Kocalık da bir şey değil Allah. Yaxşı deyə valla. Kefdəsiz. Yeyin, içi, yat. Neyin edirsin Aybala? Təzəcə uzanmışdım da. Neyin emez? Gedim qab-qacaq yiyorum, ev yığışdırırım sən üçün. Sən deyən var, get qab-qacaq yiyor, ev yığışdır. Birdən ki sən ev yığışdırmışsan, qabı qabın yanına qoymuşsan. Qoymuşam. Mən imkan vermişəm. Sən Allah bəsdi. Da yığmışsan emin, əl çək mənim. O uşağın dərdini çəkir. Uşaq oturub orada ağlayır. Kim elə? Hə. Bu nə məsulusun? Söz deyəndə xoşunuz gəlmir. Belə pis başa düşürsünüz. Mən o uşağa baxanda ürəyim ağrıyır. Qalıb anasız, oturub ağlayır orada. Nə qədər başa salıram, nə qədər başını qatmaq istəyirəm, xeyri yoxdur. Bir bunun anası ilə danış da, ölüb bunun anası. Ay, siz danışmışam ben. Niyə ilə danışırsan, ay Gülsar? Neynəsin yazıq? Dedi 5-6 gün getirim koyun bura. Evde her şeyi yerine koyum eliyim. O evde olan uşağı da yola getirim sıra aparacak da. Ha, ne yaxşı diyor. Xalxın uşağını saxlayır, bəsləyir. Öz uşağını başından elib getirip atıb bura. Yaxşı, yaxşı. Ben özüm danışaram uşağla. Danışma. Ya. Mən bayaqdan dilə tutmuşam. Düzəlmir ki, düzəlmir. Ay Gülzar. Belki sen düşəsən aşağı onunla danışasan, ha? Onu göndər bura, mənim ayaqlarım ağrı düşə bilmirəm sən Allah. Göndər, mən özüm daşışarım, mən özüm başa salaram hər şeyi. Yaxşı, yaxşı. Kim göndərim? Sənin dilin qurusun elə, dilin. Hara gedirsən, sən? Hara gedirsən? Lan görüm, hara gedirsən, sən? Mən səni qapıdan qovuram, pəncərədən gəlirsən. Pəncərədən qovuram, bacadan gəlirsən. Ne istəyirsən sən bizə? Daha neş gedirsən? Elə qal burada da. Ne istəyirsən, sən bizdə? Asıl nə istəyəcəm sizə? Nə eviz var, nə də istəyim? Məhkəməyə vermişəm sənə. Ay yazıq, cavab verəcəksən orada. Bah! Qorxdum ha səndən, qorxdum ey, bana əsrəb, əsrəb görürsən. Qoymayın, ey, Mahirin qızı gəlib üstümə, qorxuram mən. Sən Mahirin qızını yaxşı tanımırsan axı, az atam deyiləm ey mən. Elə sözlər demişsiniz, nə eləmişsiniz, kişinin başını xarab eləmişsiniz, dilini ağzını bağlamışsınız. Az yerə soxum elə mən səni, sən atoğu da. Aton səhər ölsün, sən də axşam. Aton ölsün, sən də onun başdaşı olasan. Ne istəyirsən az bizdə? Ne deyirsən az sən? Düz deyirəm. Yolaram ey səni burada. Az sən məni yolursan. Bəli. Az mən səni indi göstərərəm yolmaq necə olur. Sən elə bilmirsən yolmaq necə. Nə səs duydu burada? Sən üç görmüşsən az gönüm. Hələ mən doğum deyirəm də. Gözüm atır sizin üçün, onun üçün. Gəldim xəbərdarlıq eləyim ki, məhkəmələrdə görüşəcəyik sizlə. Axırıncı gəlişimdir, gözünüz aydın. Ha, bu niyə yenə gəlib? Az niyə gəlmirsən bura? Yaxşı eləmişəm, gəlmişəm. Bax, belə əlimin içindən gəlib sonra. Oy, oy, hayasız deyə hayasız. Az sən aton səndən də çəkir ağız. Az sən də hayasızsan. Ona görə cavan qızı almaq istəyir də ki. Gəlsin sənin yolsun. Sən danış, danış. Boş-boş çərənli özün üçün. Görün məhkəmədə də belə dildir ötücəksən. Az mənə bax. Məhkəmədə gedib nə deyəcəksən? Deyəcəksən ki, atam evlənir. Yox. Qızım məni itələdi. Yıxdı, hə? Bu da həkimdən kağızım. Travma almışam. Görüm indi nə cavab verəcəksiniz orada. Yox, yox. Mümkün deyil, inanmıram. Mələk heç vaxt belə şey eləməz. Nərgiz, mən demirəm ki, mələk eləyib. Mələk yaxşı tanım, öyle uşaq deyil eləməz. Sən niyə narahat olursun? Niyə narahat oluram? Ananın dediyini eşitmədin. Deyir, qabı mələyin əlində görüb. Deyirəm, bəlkə... Yox, ey. Zəng eləməsən, ürəyim rahat olmaz. Nərgiz, nə inirsən? Zəng elə, nə deyəcəksən? Zəng elə, soruşun, görün, belə bir şey eləyib. Nərgiz, uşaq deyil, nə soruşacaqsan? Niyə qəlbini qırırsan uşağı? Neyniyim bəs Röşən, neyniyim? Ürəyim partlayır. Belə rahat ola bilmərəm. Alo? Ana,
Ana necəsən? Neynirsiz? Yaxşıyam ay bala, sən necəsən? Neynirsən? Şükür, yaxşıyam. Mələk yanındadır. Hə bala, yanındadır. Oturub, danışmaq istəyirsən? Anamdır. Hə ana, zəhmət olmasa telefonu ver ona. Yaxşı bala, yaxşı. İndi verərəm, danış. Danışmaq istəyirsən, anandır. Alo, ana. Mən sənin üçün çox darıxmışam. Qızım, qızım necəsən? Yaxşısan? Mən də çox darıxmışam. Ana, nə vaxt gələcəksən? Hələ bilmirəm ki. Yemək yemisən? Hə. Mələk, səndən bir şey soruşmaq istəyirəm. Nicatın qələm qabından heç nə götürməmsən? Bəlkə sən nə inirsən? Yox, mən heç nə götürməmişəm. Yaxşı qızım, Nicat dedi qələm qabı səndə olub. İçində pul var imiş, dedim bəlkə sən görmüsən. Görməmişəm mən pulu. Ana valıq, mən uğru deyiləm, mən götürməmişəm pulu. Nə? Nə pul? Ay bala, ver bura görüm telefonu. Ver bura. Ay mələk, hara gedirsən deyən ay bala. Ay mələk. Ay bala, nə olub? Nə pul? Heç ona. Nicatın qabından pul itib, dedim bəlkə mələk götürüb. Allah şeytana lənət eləsin. Yaxşı yaxşı axtar ay bala. Mələk elə şey eləməz. Bilirəm ana. Yaxşı. Zəng eləyəcəm sənə. Hələlik. Gördün? Gördün? Deyir, mən götürməmişəm. Özü də küsdü məndə. Mən sənə nə dedim? Dedim, şu an qəlbini qıracaqsan. Küsər də. 5 manat pul nədir ki, düşmüsən uşağın üstünə? İki bitib də cəhənnəmə etsin. Buna görə uşağın qəlbini qırarlar. Düşdüyümüz vəziyyətə bax. Nə oldu? Matvız mutvız qurudu, lal olduz. Nə oldu, az danış da, bayaqdan dil-dil ötürdün, uddun dilvi. Hə? Ay, mama, bu nə, mənə deyir? Ağa, tut bunu. Sən bununla şantaj edirsən məni, hə? Bununla? Hədə qorxu gəlirsən mənə? Kopyası deyəm, əsli evdədir. Azlap olsun kopyası, ha olsun kopyası. Arzu səni itələdi, kimsə gördü, hə? Şahidin var? Hə, var idi şahidin. Mənə əsas o lazım deyil. Mənə bilirsiniz nə lazımdır? Sizin məhkəmənin qapısında dayanmağınız. Elə ordaca şəklinizi çəkib qoyacam internetə. Qoy Vespa ki sizdən danışsın. Hamı desin ki, məhkəmə qapılarında sürünürsünüz. Altından da yazacam ki, Zöhrə xala və qızları qoca atamı yoldan çıxarıblar. Az. Bax gör kim deyə dayanıb qabağında. Sən Zöhrəni məhkəmə ilə qorxudursan, o son üzün öləsən elə. Rədd ol, ged az burdan. Həyatsız. Məndə də axmaqlıq ki, sənin atova razılıq vermişəm, qız vermişəm. Mən zarafat eləmirəm, ha. Sizi el içində biabır eləyərəm, rüsva eləyərəm. Ha, Allahın dolsun, bunun başı xarabdır. Vallah bu dəlidir. Ay, gic. Sənə sənəd lazım deyil, sən anadan gəlmə travmalısan. Xəstə də özünsən. Başdan xarab da özünsən. Ağıllı ol. Mən sözümü dedim. Əgər atamdan əl çəkməsəz, bu kağız ərzəsi ilə bir yerdə hakimin qabağında olacaq. Onda görüm nə edəcəksiniz. Yo, ah, sənin yiyən yoxdur. Sən yiyən olsa, sən dəqiqə başı bu qapını kandar eləməzsən. Çıx get burdan görüm. Gözüm səni görməsən, çıx get burdan. Mən sözümü dedim. Bundan sonra papağınızı qoyun qabağınıza, yaxşı-yaxşı fikirləşin. Fikirləşin, qız! İki bir şey idi, qız. Bas, hanım, tamam, tamam. Hanım, telefonu. Gəlin. Dünyanın axırıdır. Davud, sən qayıt gəl evə də. Sözüm var da, sonra gedərsən işə. O da gəl də, gəl deyərəm də. O da bir cür, o da məsəbləşdirir. Keç odur, gel. Hə? O sakitləş, keç odur. Bütün qızına baxı. Mələk! Mələk, haradasın? Az burayı görüm. Ha? Nə edirsən mələyi? Ağız,
Mələyi çağırdım, gördüm, yoxdur da. Gəli ilə hər şeyi biləsən mi? Yesa, az bura gəli. O nə sözdür uşağı demişsən, hə? Nə demişim sən babamın canı? Canı var, az zar demişsən. Az utanıb qızarmırsan, hə? Demişsən ki, anan səni istəmir, anan səni atı burada qoyub eləyib. Az səni dilin qurusun, uşağı ilə söz deyərlər, hə? Ağzı mən niyə utanıyıram? Belə utansın, yerə batsın, sənin o qara pıspısa qızın. Özünü ər tapıb, ərə edib, düz yerəm da. Sən öləsən, sənin qənimin gülzardır. Ya, durun, az, buna sən o salın yoxdur durmağa. Yaxşı sən babamın canı, yaxşı. Qələt eləmişəm, başımı kubikə döymüşəm. Əl çəkməyindən, heç zat demə mənim o anakonda balcıma. Onsuz da gecələr bütün gün, bütün gecə yuxuma anakondalar gedir. Bir də uşağın yanında giş-giş danışsa mənim içimə. Yaxşı, tabi, yaxşı. Sənin dilin qurusun elə, dilin. Nica, sən nahaq yerə Nərgiz xalanın yanında elə danışırdın. Nə düşmüsən, ayrı uşam uşağın üstünə. Uşaq olanı deyir də, deyir ki, onun qızı götürüb də pulumu, nədirsin uşaq? Nə olanı deyir? Deyirəm, Nərgiz mənim yanımda zəng elədi, mələklə danışdı. Uşaq deyir, mən götürməmişəm. Əsə uşaq elə deyəcək də, hansı uşaq deyər ki, hə, mən götürmüşəm. Deyək ki, bu uşaq da qanmır, sənə nə olub? Ayıb deyə belə davranmışsan. Necə davranmışam? Olanı demişəm də. Söyüş söyməmişəm, təqdir eləməmişəm. Nə var onu demişəm də? Nəyi, nə var onu demişəm? Nəyi demsən? Gözündən görmüşsən o uşağa pulu götürəndə? Ay, valla, mən sənə nə deyirəm? Deyirəm ki, bu qabı o qızın əlində görmüşəm də. Neyim, yalandan deyim, görməmişəm. Qabı qızın əlində görmüşsənsə, deməli elə onun içindəki pulu da uşaq götürüb. Şəhə də, kör-kör, gör-gör. Nə oldu elə, o qız buradan çıxıb gedən günü bu uşağın pulu itdi. Nə danışdığımı bilmişsən, Eysən. Sən də elə davranırsan, özünü elə aparırsan ki, ay, Rövşən. Elə bil, onlardan bir asılacaq şeyim var. Fikir eləmə, qurban olaram sənə. O pul var, bax, mən onun iki qatını verəcəm sənə. Amma sən fikir eləmə, boşluğu dönərəm sənə. Yaxşı? Nəyə fikir eləyirsən, sən də? Yeki oğlansan. Narahat olma, itib-itib də cəhənnəmə etsin. Amma sən geri eləməzdin. Nərgiz xalanın yanında elə danışmasın. Gördün, o da necə pis oldu. Payatınla, yenə deyir Nərgizi. Pis olubmuş, cəhənnəmə pis olsun. Sən müalicəyə başlamısın, hı? Hə, başladım. Yaxşı, başlamışdınsa, bəs qızın əyə gözüm çıxdı salmışdın, hə? Mən ona neynəmişəm ki? Özdə nə demişəmsə, düz demişəm. İndi pul verib deyə başladım müalicəyə. Onsuz da... Onun nə qədər pul ödübsə, hamısını qaytaracaq. Onun heç nəyə mənə lazım deyil. Qaytaracaq? Baxarıq. Tural, baxarıq yox da. Dedim ki, qaytaracaq. Biz yaxşı da, yaxşı. Tural, bax, mən neyiniyim, hə? Mən istəmirəm də, səmaya kimi o da bizim aramıza girsin. Sarı yenə başladın. Tural, düz deyirəm də. Qız özdə sırtığın biri deyə, neynə deyə heç bəlli deyil. Üz verdikcə, lap pis eləyir. Əqiz, bəsdir də. Tural. Nə Tural, nə Tural. Yaxşı da dedim, bəsdir, ay dədə. Tural, bax, o sənə desə ki, gəl nəsə eləyək, bir yerdə mağazaya gedək, getmə yaxşı. Üz vermə o qıza yaxşı. Bax, üz verdikcə daha betərin eləyir o qız. Özdə müalicəyə də başlamışam, birazdan hamilə də qalacam. Özün bilirsən də, hamilə qalsa mənə stres olmaz. Sara, yaxşı da, yaxşı. Nə bilirsən, bəlkə sən elə hamilə qalına kimi o qız çıxıb gedəcək. Tural, hara çıxıb gedir? Sırtığın biridir o. Nə vecinə, atası var da. Yaxşı da, yaxşı, bəsdir. Bu burada qalıb.
Ha, burada kalıp. Hani 100 defa bu uşağa demişim ki paltarımı sonu par da geldi atma. Ayıp da, Nergiz yığıştırır bu evi. Nergiz yığıştırmalıdır da. Qonşu gəlib bizə ev yığıştırmalıdır. Eşi sən Allah, başlamayın. Onsuz da başım ağrıyır. Heç nə başlamıram mən. Bir şey lazımdır, gedim gətirim. Lazım deyil, çox sağ ol. Hadi, gəl. Ay Nicat, min dəfə sənə demişəm bu paltarı soyunmayın önündən. Xəstələnəcəksən. Eşi, nə xəstələnəcək? Bir havaya bak, gül kimi hava var. Elə uşağa qalın giyindirirsən, tərinişdə orada soyuqlayır da. Hanı gül kimi hava? Görmürsən çönüb, bayaqdan mən də elə üşüyürəm. Sən elə həmişə üşüyürsən. Bir de bunu soyunup ora bura koyma. Atı onu acığı tutur. Hislenir. Apar yeri. Koyma ora bura. Ya da ya. Sözüm kimi ölmeyeyim. Neyledin Ayana? Danıştın mı Mələklə? Sakitləşdirdin uşağı? Danıştım. Xeyri yoxdur. Ayana, mən demişdim də. Mən gələn gündən demişdim, bu uşaq yemir, içmir, oynamır, danışmır, gülmür. Bu uşaq xifət eləyir. Anasının bundan xəbəri var. Mən nə bilim, ay balı. Mən nə bilim. Necə mən nə bilim? Zəng gəl anasına, nə gəlsin aparsın uşağına? Deyirəm, ay balı. Bəlkə bir-iki gündə qalsın eləsin, elə öyrəşməyib axı. Ayana, bura yad yerdir. Elə mələk burada böyüyüb də. Öyrəşməyib nədir? Bu uşaq ana istəyir, ana. Da sən də qışqırma yanan da. A, qışqırdım ki. Bax, beynim getdi, sən də durmasan. Nə deyirəm? Yavaş deyirəm, başa düşmürsünüz. Gələ biraz ucadan deyim də. De, Natiq zəng gelir. Bayaq da zəng gələmiş, sənlə danışmaq istəyir. Götürlər, nə deyir? Alo. Gülzar, siz nə onu çıxarırsınız orada, mənim başım çıxmır. Ay, bala, mənəm, Ana, Gülzara ver telefonu. Ay, de yaxşı. Sən istəyir. Mən istəyir. Hə, Natiq? Gülzar, indi deyirsiniz ki, mən işimi, gücümü atım, gəlim ora, hə? Siz necə adamsınız? Nə deyim ya, nə olub ki, nə eləmişik ki? Qız zəng eləyib atasına deyib ki, mən burada qalmaq istəmirəm. Deyir, biletimi al, gəlirəm ora. Atası da istəmir qayıtsın bura. Nə deyir, ay bala? Deyəm, görüm. Başa düşmədim. Niyə zəng edib? Mən indi onunla danışaram, öyrənərəm, görüm nə olur. Məni niyə əsəbləşdirirsən, Gülzar? Niyəsini mən soruşmalıyam səndən. Nə olub yenə orada? Neynəmişsiniz qıza? Niyə yola vermişsiniz o qıza orada? Ay, Natiq. Valla bilmirəm, nə deyirsən? Soruşub öyrənərəm de, görüm nə olub. Nə olub, ay bala? Sənə o gün dedim ki, qızın xətirinə deyməyim. Ay, Natiq, xətrinə deyib neynəmişik? Niyə elə danışırsan? Biz onu əlimizin içində saxlayırıq. Heç qızın elədiklərindən xəbərin var sənin? O gün bir qohumu gəlmişdi bura, adı Nadirdir, nədir bilmirəm. Qızın dalıcan gəlib. Turanla girdilər bel-belə, öldürdülər bir-birini. Yaxşı, Natiq, mən indi çıxıb özüylə danışaram qızın. Yaxşı. Nə olub, ay bala? Gör, özgəsi üçün gör, necə ürəyə yanır, mələk onun gözünə girib. Папа, просто купи мне билет, пожалуйста. Я тебя прошу, билет ал, гелирам ора. Истемирам бурда калмак. Пап, я тебя умоляю. Ну послушай меня, ты меня сюда отправил. На... Истемирам, я бурда калмак. Сабина. Пап, я обещаю. Бах, сөз берирам. Мен орда ушалларынан görüşmeyeceğim. Отырачам бүтін günü evde. Пап, я... Папа! Ара гелирсен. Gedəcəm Güzar xala çıxıb. Niyə? Nəyə görə? Sarıya görə? Bir xaçı yazıcı səs davası. Mən burada qalıram. Hamıdan narahat olur. Qulaq as mənə. Mən sənə dedim axı, Saranın axır vaxtlar əsəbləri çox pozulub. Niyə ona fikir verirsən? Gedəcəm Güzar xala. İstəmirəm qalmaq burada. Atama da zəng eləyib demirsən. Mən sənə dedim axı, nə sözün olsa gəl mənədir. Düzü çox xətirmədəydin. Güzar xala, bilirsiniz mən niyə burada qalmalıyam? Çünki papa istəmir mən qayıdım ora. Xoşu gəlmir oradakı həyat, xoşu gəlmir mənim oradakı dostlar. Ona görə nə ora gedəcəm, nə burada qalacam. Atelə gedəcəm. Nə? Da, atelə gedəcəm. Atel nə dayı qız? Ayıb deyil ona söz danışırsan.
Yine deseydin ki eve gedirəm ya qohumum gilə gedirəm, harısı razı olardım Atilə. Heç vaxt razı olmaram səbinə, eşitdin məni? Heç vaxt. Nə qohum gilə gedəcəm, nə burada qalacam, nə də Rusiyaya gedəcəm. Hər çəkin məndən, hara istəsəm ora gedəcəm. At görüş gəlib çıxır. Arvadı zəng eləsəydi qaça-qaça gəlirdi. Yayma, sən nahaq yerə çağırdın Davudu. İndi gəlib qırğın qiyamət salacaq yenə. Günah da bizdə qalacaq. Artıq məsələ həll eləmək lazımdır. Görmürsən, bizi məhkəmə ilə qorxudur. Gəlsin, görə nə edirik də? Mən başa düşə bilmirəm. Biri ərə gedir, biri arvad alır. Çanaq nöş mənim başımda çatlamalıdır. Bax, səndə də az yox deyir. Görmürsən, xata baladır. Nə şığırsan xalqın üstünə. Gəl, gəl, nə olur? Az qoymursunuz ya, bir adam kimi bu xarabadan mən işə gedim, hə? Nə olub, hə? Çıxız ev sakırımı, 200 dən gəlmişəm, dedim yəqin ev yandır, hə? Nə olub? Gəlmişdi, gəldi o gicməsər, Mahir'in qızı. Ata, ev yansa yaxşıdır. La bax, la bax, gəlib de ki, sizə məhkəməyə verəcəyəm. Hə, alın. Məni, məni, məni. Bizi məhkəməyə nə qorxudur? Köpək oğlunun qızı. Məhkəməyə verir, bu nədir ki bu? Heç nə, deyir ki, şeydir, atamı rahat qoymursunuz, verəcəm sizə məhkəməyə. Ha, özü deyir ki, məhkəmənin qabağında şəklinizi çəkəcəm, qoyacam sizi internetə. Elə deyir. Allah haqqı elə dedi. Elə dedi. Qızı məni. Cuhar, sən indi hara gelirsən? Gelin dostlarla görüşmək. Bəlkə deyirəm, getməyəsən. Birdən Səbinənin dostluğu yenə tapar səni. Ha, qız, başın xarabdır sən, ha? Mən uşağam sən üçün. Tural, mən sənə uşaqsan demirəm. Yəni, deyirəm ki, sən üçün narahatam da. Mən üçün narahatsansa, bax, belə əsəbləşdirmədən mənə, yaxşı? Yaxşı, Tural, yaxşı. Onda gəl, yemək hazırlayım, açsan. Yiyi sonra. Saray, istəmirəm. Ay, Tural, nə yaxşı çıxmamışsan. Atın zəng eləyib. Deyir, qız atasına deyib ki, bilet al, qayıdıb gəlirəm. Buşmam, niyə? Nə oldu ki? Hə, nə, niyə? Deyə bundan soruş. Mən nə eləmişəm? Az qaldın qızın gözünü çıxardırsan, öldürəsən. Daha nə eləyəcəksən bundan artıq? Sonra, bunu istəyirdin sən, hə? Bunu istəyirdin sən? Tural, mən heç nə eləmirəm. Odur da gözümün qabağında qucaqlayır səni. Hay atanan, yedi sənin ərivi. Deyə, böyründədir də qucaqlayır. Bir az da qalsa onu da eləyəcək. Az danış. Atası deyəsən qıza dedi ki, heç yerə gedmirsən. Qal orada. İndi o da hazırlaşır otelə getməyə. Danış bir şeylə, başa sal ona. Otel nədir? Başı xarab olub sizin. Otel nədir, ay mama? Mən də dedim də. Mən özüm danışaram onu. Tural, niyə qarışırsan? Sən gedir getsin də. Sara, sən başa düşmürsən? Ay qız, Natiq mənə ağzına gələni deyir. Sizin nəvə icimizədir. Sözü eşidən mənəm. Sara, çəkil. Sara, çəkil deyirəm. Get danış, Sarala, get danış. Gülmüşdümü? Nərgizi ələ salmışdım mən. İndi Allah eləməmiş, öz başıma gəlir. Az qələt eləyir kimdir ki, o internetə qoş. Siz də avamsız, elə hər şeyin alışsın. Adə, sən onu görmədin, bir sən nələr deyirdi. Qan çanağıdır, qan çanağı. Sən elədin də, sən. İtələməsəydin onu, kağızı götürüb gəlməz üstümüzə. Adə, mən neynədim, özün görmədin. Qapını açan kimi ucum çəkdi üstümə. Neynəyim, diyanızdə baxaydım ki, mənə yıxsın yerə. Özdə biz onu məhkəməyə verməliyik, o bizi yox. Bizim evimizin içində gəlb hücum çəkib üstümüzə. Kür sən gic baş belə. Bizim məhkəməli halımız var. Yaxşı, kimdir sizi məhkəməyə qoyun? Bir ələ qalmışdı, sizlə Davudun bacıları qalıb məhkəmənin qapılarında. O sənə elə gəlir. Bir atamdan əl çəkməsəniz, beş simaki sizdən danışacaq. Kimdir ki o, bir dəqiq ya, ha? Beş simaki. Mən də Mahirlə danışaram. Eşdi sən məni, o məsələ qutardı ya, bildiğinə sən tanışan mənə, nə demən sənə? Deyirəm qutardı da bu söhbətdə, mən başa düşəmirəm, bu evin kişisi sənsən yoxsa, qızını da yığışdıramırsan bunu sən, ha? Bunun əriz adı yoxdur, bu nə dağın başı, bir dənə kağızı götürür gəlir üstümüzə. Mənə bax, qışqırma. Sakit ol, qışqırma bir dəqə deyən, deyən. Dedim, tutardı da bu söhbət.
qurtardı. Bir də mənə narahat, mənə zəng vurma bu məsələyə görə. Bildin? Çox tarzı söhbət vermirəm. Hadi. Sabine ne istersin? Ha? Getirin. Ay kızlara gelsin, dayan görün. Atele getirin. Ay kız, biz oğulla senin atelde ne işin var ha? Ata onu da kulağına çatacak, acığı tutacak. Ata özü bilir, acığı tutur, ne inir? Ben papaya deyirəm ki, burada kalmak istemirəm, beni başa düşmür. Ver, bırak. Bırak. Ay kız. Heç yerə getmirsən. Nadirlə dalaşdığıma görürsən bunu. Bir iki dən kişiydi dalaşdıq və salamda qutardı getdi də. Hə də niyə uzadırsan? Ayıb deyə valla. Gülzar xala, söhbət Nadirdən getmir. Bəs nədən gedir? Mən neynəsəm Sara pis başa düşür. Neynəsəm dava, dalaş. Elə bilir ki, Turanın mən arada nəsə var. Nədir, yoxdur? Sara. Boynunu al da, hə? Boynunu al ki, Turaldan xoşun gəlir. Sara, nə gic deyirsən yenə? Sara, çıx bana. Çıx yedə otağıma. Görürsüz. Elə bundan gördüm, mən burada qalmaq istəyirəm. Sən mi? Sara. Tez Səbinədən üzr istə. Nə baxırsan mənə? Mən həm günahkar. Özün tapmışsın da, Davud. İstənmək də lazım deyir. Qız dəlidir, zır dəli. Süzələ çox fərri süzək. Daha sən qızın camatını yıxıb başın yarmayın. Hə? Eləməyib, eləyib də. Adı gözümüzün qabağında oldu da. Neynəsin, dursun baxsın üzünə. Dursun baxsın, sözə baxın. Az ütəliyib neyincəyir, az bunu yıxmaq olar. İndi qismət dörmüş də. Ya zəlzələdən, ya vəlvələdən. Qismət dörmüş. Yaxşı, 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 əsəblərimi oynatma. Əsəblərimi, sən olsa əvvəldən bu məsələni istəmirdin. Süz bozsun da, süz elə düzdə bunu. Adı biz neyiniyik? Qız özü istəmir də, istəmir də, atası da bu qızı da. Elə istəmir də, neyiniyik? Köksüz özünüz nəsiniz ki? Az bütün arvaqlarda var da bu xasiyyət. Evə girək kimi başlayırsa, Gülşən onu elədi, Gülşən bunu elədi. Mən bu evdə olmasam, bir gün Gülşəni saxlamaz Suzey burada, yesiniz. Və yadda yaxşı işin demirəm daha bilsin. Qutardı ya bu məsələ bitti. Qalxılıb oturursa evdə, bildiniz? Hə? Küçəbaca qutardı ya. Eşitdim mənə, qızlarım qapıdan bayra çıxaya, məndən incimeyə. Baş üstə, baş üstə. Onu sevdirdilər. Adamın Allahı var, onu sevdirdilər. Mən sözümü dedim, ha. Ayma, qutardı da, vermir məni Davuda kaftara, hə? O sədə, hə? O sədə, hə? Bir, bir. Sədə. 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 Mən də çarçan qalmadı. Tural, nə olub sənə, hə? Bura söz danışırsan. Tural, mən bundan üzr istəyəcəm, Tural. Mən niyə sındırırsan bu qızın yanında? Tural, nədir? Mən istəmirəm, üzr. Yox, hələ bir istəyəsən də. İkimiz də çıxın otaqdan, mən Səbinə ilə tək danışacağım, çıxın. Heç kim heç yerə getməyəcək. Sən bu dəqiqə, bax, bu qızdan üzr istəyəcəksən, bu dəqiqə! Tural, bəsdir də. İstəməyəcəm. Mən ondan üzr istəməyəcəm, Tural. O kimdir ki, mən ondan üzr istəyim? Bir evə görə hamınız sifətinizi dəyişdiniz. Ev, Rücum. Sarı, nə giz-giz danışırsan, nə ev məv salmısan. Danışır da, sən ona fikir vermə, Sarı adda. Siz ikiniz də nə üstümə düşmüşsünüz? Biriniz də onun elədiklərinə baxın da. Nə edib də o yazıq da? Min dəfə sənə dedim ki, mənə təşəkkür eləmək üçün sarıldı mənə. Başqa heç bir şey. Elə oldu, Tural. Yaxşı. Mən bu qızdan üzr istəməyəcəm, bildin? Sara! Səbinə.
Mən Sara'ya görə səndən üzr istəyirəm. Dönə-dönə üzr istəyirəm. Tural, nədir? Mən səndən üzr istəmirəm. Mən getsəm yaxşıdır. Görürsünüz də nə olur? Lütfü ya uydu, pajalusta. Aygız, hara gedəcəksən, hə? Hara gedəcəksən? O əczaf şərəfsiz Nadirin yanına, hə? Ondan sonra ged ata onun evinə də, hə? Tural, orada getməyəcəm. Özüm bilərəm hara gedirəm. Yaxşı, Tural, sən çıx, mən danışım. Sən çıx, danışıb başa salacağım. Çıx get. Görürsünüz də Gülzar xala. Bax qızım, sən ağıllı qızsan, böyük qızsan, hər şeyi çox gözəl başa düşürsən. Tural düz deyir, heç yerə getməyəcəksən, sən bu evdə qalacaqsın. Sənin oteldə-matəldə nə işin var, hə? Bizdə belə şey yoxdur, bizdə belə adət yoxdur, qonağı otelə göndərək. Bu boyda ev azdır, heç yerə getmirsən, yıx paltarları bir yerinə. Yaxşı, bir də bu söhbəti eləmə, yıx. Mələk, al fən də çək. İstəmirəm. Onda gedək oynayaq. Ona da istəmirəm. Mən heç bir şey istəmirəm. Mən anamı istəyirəm. Onun yanına gedmək istəyirəm. Ağlamın ola, gedək nənəmə deyək, bebimə sən gəlsin. Mən telefonla danışmaq istəmirəm. Mən anamı istəyirəm. Anam məni istəmir. Nicat anamın oğlu olacaq. Onu çox istəyəcək. Mən istəmir. Bebim səni çox istəyir. İstəmir. İstəsəydə aparardı. Sən bebimi yanına aparın. Anamın yanına ikimiz gedək. Hə, mən aparam, amma ağam. Allahım, sən özün mənim balalarımı qoru. Mən çox pis anayam. Mən onları qoruya bilmirəm. Yalvarıram Allah'ım. Sen özün onları pisliklerden koru.